Salam müəllimlər, tələbələr və şagirdlər. Xoş gördük sizləri yenə. Yenə sizləyik. Deməli biz sizlə keçən dəfə, keçən dərs dedi ki, naqillər təbiətdə elə maddələrə deyilir ki, bu maddələrdə yüklü zərrəciklərin nizamlı hərəkəti mövcud ola bilir. Başqa sözlə desək, naqillərdən elektrik cərəyanı axa bilir. Naqillərin xarici elektrik sahəsində özünü necə aparmasından da danışdı. Dedi ki, naqilin yüklənmə mexanizmindən asılı olmayaraq. İstəyirsinizsə naqili elektrik sahəsində daxil edərək yükləyin. Biz bu hadisə elektrostatik induksiya hadisəsi və ya təsirlə yüklənmə demişdik. İstəyirsinizsə yüklənmiş ebanit çubuğun və ya şüşə çubuğu və ya da yüklənmiş xətkeşi metala toxunduraraq yükləyin. Fərq etməz. Naqilin daxilində elektrostatik sahə mövcud ola bilmir. Bu bir. İkincisi, naqili yüklədikdə onun daxilində yük olmur. Bütün yük naqilin səthində paylanır. Dəqiq desə, bütün statik yük naqilin səthində paylanır. Bu iki. Və bir də bir şey də qeyd edeyim ki, əgər naqil simmetrik naqildirsə, onda onun səthində, səthinin bütün nöqtələrində yükün paylanma sıxlığı eyni olur. Əgər naqil simmetrik deyilsə, onun səthinin bütün nöqtələrində yükün paylanma sıxlığı eyni olmur. Hətta biz keçən dəfə göstərdik ki, iti uzuvlarda yükün səth sıxlığı kifayət qədər böyük olur. Ona görə də iti uzuvların ətrafında da elektrik sahəsinin intensivliyi kifayət qədər böyük olur. İon küləyi hadisəsini yadınıza salmaq istəyərəm. Və üçüncü, naqil yükləndikdə onun ətrafındakı elektrik sahəsinin xətləri naqilin səthinə perpendikulyar olur. Belə, bu gün isə söhbət gedəcək dielektriklərdən. Mövzumuzun adını görürsünüz. Dielektriklər elektrik sahəsində, dielektrik nüfuzluğudur mövzumuzun adı. Nədir dielektrik? Dielektriklər təbiətdə elə maddələrə deyilir ki, bu maddələrdə yüklü zərrəciklərin nizamlı hərəkəti mövcud ola bilmir. Baxmayaraq ki, dielektrik özü də atomlardan təşkil olunub. Atomlar biz bilirik ki, müsbət və mənfi yüklü zərrəciklərdən ibarət olan sistemdir. Amma buna baxmayaraq, bu yüklü zərrəciklər nizamlı hərəkət edə bilmirlər dielektrikin daxilində. Niyə? Çünki onlar bağlı haldadırlar. Dielektrikləri iki növə ayırırlar. Gəlin, qısa da olsa bu növlər haqqında danışaq. İki növ dielektrik. İki növ dielektrik. İki növ dielektrik. Birinci. Birinci növ dielektriklər adlanır qeyri-polyar dielektriklər. Yazıram. Qeyri-polyar dielektriklər. Bir payar diye elektrikler. Geyri palyar dielektriklerin tipik nümayəndələri hidrogen və təsirsiz qazlardır. Hidrogen, atomar hidrogendən gedir. Təsir qazlar helium, neon, argon və s. Nədir qeyri-polyar dielektrik? Qeyri-polyar dielektrikin nə olduğunu başa düşmək üçün gəlin bu dielektriklərdən birini götürək. Məsələn, sadəlik üçün gəlin atomar hidrogeni götürək və onun daxili quruluşu haqqında danışaq. Mən xatırladıram ki,
Klasik fizika baxımından hidrogen atomu müsbət yüklü nüvədən və onun ətrafında dairəvi orbit boyunca hərəkət edən elektrondan ibarətdir. Gəlin bu modeli çəkək, baxın. Müsbət yüklü nüvə və onun ətrafında hərəkət edən elektron. Aydındır ki, elektron nüvənin ətrafında klon cazibəsinin hesabına fırlanır. Başqa sözlə desək, elektron nüvənin ətrafında klon cazibəsinin hesabına mərkəzə qaçma təcili alır. Onda bu hal üçün biz Newtonun ikinci qanunu yazıb elektronun nüvə ətrafında fırlanma tezliyini tapa bilərik. Əgər bunu etsəz, mən bunu etməyəcəm. Görərsiniz ki, N 10 üstü 15 saniyə üstü mənfi bir tərtibindədir. Onda elektronun nüvə ətrafında fırlanma periodu isə aydındır ki 10 üstü mənfi 15 saniyə tərtibində olan kifayət qədər çox kiçik müddətdir. Bu nə deməkdir? Bu deməkdir ki, elektron nüvə ətrafındakı bu trayektoriyası ki var, klassik fizika baxımından, bu trayektoriyanın üzərində elektron dırnaqarası hər yerdədir. Doğrudan da, əgər biz elektronu görə bilsəydik, necəsə sehirli bir eynək olsaydı ki, onu gözümüzə taxaq və elektronu görək burada. Onda periyod çox kiçik olduğu üçün elektronun bu trayektoriya boyunca iki qonşu vəziyyətini biz bir-birindən fərqləndirə bilməyəcəyik. Ona görə elektron nüvənin ətrafında hər yerdə, necə də dırnaqarası trayektoriyanın üzərində hər yerdə olacaqdır. Bu isə o deməkdir ki, deyə bilərik ki, elektronun yükü bu trayektoriya boyunca bərabər sıxlıqla payın alır və o yükün paylama mərkəzi təbii ki, nüvədə olacaq. Nüvə müsbət yüklüdür. Burada da müsbət yükün paylanma mərkəzi yenə nüvənin üzərindədir. Deməli, qeyri-polyar dielektrik elə dielektrikdir ki, ən azı klassik fizika baxımından təhlil etdik ki, orada xarici saha olmayanda mənfi və müsbət yüklərin paylama mərkəzləri üst-üstə düşür. Y0, biz xarici sahə demişdik keçən dərs, yenə Y0 deyirik. Y0 bərabər 0 olanda. Amma ciddi danışsa, yəni kvant fizikasının dili ilə danışsa, orada elektron zərrəcik deyil. Elektron, necə deyirlər, nüvənin ətrafında yayılmış vəziyyətdədir. Daha dəqiq desək, elektron nüvənin ətrafında bulud yaradır. Amma maraqlısıdır ki, elektron nüvə ətrafında yaratdığı bulud sferik simmetrikdir. Yəni, elə bir elektronun yükü bu dəfə belə bir trayektoriya boyunca yox, sferanın səthi üzrə bərabər sıxlıqla paylanır. Onda aydındır ki, bu paylanmanın mərkəzi də təbii ki, yenə nüvənin üzərində olacaq. Nüvə də müsbət yüklü olduğu üçün nüvənin müsbət yükü də yenə buradadır. Deməli, kvant fizikası baxımından da yenə mənfi yüklə müsbət yükün paylanma mərkəzləri üst-üstə düşür. Belə dielektrikə deyilər qeyri-polyar dielektrik. İndi xarici sahəni qoşaq, görək nə baş verəcək. Baxın, xarici sahəni qoşanda biz keçən dəfə xarici sahənin istiqaməti sağa tərəf seçmişdik. Gəlin yenə ənənəyə sadiq qalaraq xarici sahənin istiqamətini sağa tərəf seçək. Y0. Nə baş verəcək? Aydındır ki, elektrona və nüvəyə sahə tərəfindən qüvvə təsiri göstərəcək. Elektrona təsir edən qüvvə sahənin əksinə, nüvəyə təsir edən qüvvə isə sahə istiqamətində yönəlir. Onda nüvə müəyyən qədər yeri dəyişəcək, deyək ki, sağa az elektron buludsa müəyyən qədər sürüşəcək sola. Onda baxın, bu nüvə, bu da o elektron buludu. Hansı ki fikir verdim, elektron buludu. Dilə çəkdim ki,
müeyyən qədər sola sürüşmüş oldu. İndi bu halda artıq müsbət və mənfi yüklərin paylama mərkəzləri üstə düşməyəcək. Baxın da, həqiqətən də müsbət yükün mərkəzi baxın buradadır. Mənfi yüklərin üçün paylama mərkəzi isə, o isə baxın buradadır. Və biz bu mənfi yükü buraya yerləşdirilən nöqtəvi yüklə əvəz eləyə bilərik. Belə. Onda biz nə alırıq? Onda biz qiymətlə bərabər işarəcə əks olan bağlı yüklərdən ibarət sistem alırıq. Belə sistemin adı bizə tanışdı. Belə sistemin adına biz demişdik elektrik dipolu. Dipol. İki qütblü deməkdir dipol. Dipolus. Baxın. Mənfi yük. Bu da müsbət yük. Dedik elektrik dipolu. Elektrik dipolu. Belə. Deməli, xarici sahə olmayanda elektrik dipolu yox idi. Xarici sahə qoşuldu və elektrik dipolu yarandı. Bax, bu elektrik dipolunun yaranmasına deyirlər elektron palyarlaşması. Elektron palyarlaşması. Elektron polyarlaşması. Bu hadisə elektron polyarlaşmasıdır. İndi İkinci növ dielektriklər adlanır palyar dielektriklər. Baxın. Mən istəyirəm ki, bu belə düzəldim. Baxın. İkinci palyar dielektriklər. Nədir palyar dielektrik? Palyar dielektriklərin tipik nümayəndələri məsələn natrium klor, su və s. Natrium klorda natriumun elektromənfiliyi xlorun elektromənfiliyindən kiçikdir. Ona görə xlor natriumun elektron buludun özünə tərəf sürüşdürür və natrium qismən müsbət, xlor isə qismən mənfi yüklənir. Natrium müsbət, xlor mənfi. Görürsünüz, yenə də qiymətcə bərabər işarəcə əks olan bağlı yüklərdən ibarət sistem alırıq. Biz buna dipol demişdik. Natrium müsbətin burada yüklərin paylama mərkəzi bax buradadır. Klorda mənfi yüklərin paylama mərkəzi baxın buradadır. Deməli, xarici saha olmayanda payar dielektrikdə müsbət və mənfi yüklərin paylama mərkəzləri üst-üstə düşmür. Amma qeyri-palyarda bu belə deyildi. Qeyri-palyarda xarici elektrik sahəsi olmayanda dediyimiz kimi müsbət və mənfi yüklərin paylama mərkəzləri üst-üstə düşürdü. Su da baxın bu oksigen atomu bunlar da hidrogen atomları. Oksigen elektromənfiliği hidrogen elektromənfiliğinden büyüdü. Ona göre o hidrogenin elektron bulunduğu özüne tərəf sürüşdürür. Ve oksigen kısmen menfi
üçgen yazıram. Bu da hidrojenler. Hidrojen ise kısmen müsbet yüklenir. Göründüğü gibi su da iki gütlü molekuladı. Yani dip oldu su molekulu. Müsbet. Menfi. Dipol. Bunlar tabii ki hamısı harici saha olmayanlar. Yani Y sıfır beraber sıfıra. Dipollar, dielektriki təşkil eden dipollar kaotik hareket edirlər. Yani istilik hareket edirlər. Her bir dipol özü elektrik sahəsi yaradır ayrılığında. Ama o istilik hareketi hesabına dipollar dielektrikin daxilinde elə istiqamətdə düzülürlər ki, yani elə istiqamətdə orientasiya alırlar ki, her bir dipolun ayrı-ayrılıqda elektrik sahəsi yaratmasına bakmayarak yekun sahə sıfıra beraber olur dielektrikin daxilinde. Mesela təqribən belə görünə bilər bu mənzərə. Bak, dipolları belə göstereceğim. Bu müsbət qütbü, bu mənfi qütbü. Müsbət qütbü, mənfi. Bax belə. Xarici saha olmayanda. İndi xarici sahəni qoşsaq bəs, onda nə baş verəcək? Silirəm. Yenə təsəvvür edək ki, xarici sahə sağa tərəfdir. Aydındır ki, xarici sahə tərəfindən dipolun həm müsbət qütbünə, həm də mənfi qütbünə qüvvə təsir edəcək. Müsbət qütbünə təsir edən qüvvə sahə istiqamətində yönələcək. Mənfi qütbünə təsir edən qüvvə isə sahənin əks istiqamətində yönələcək. Gəlin, kənardan bir dənə dipol çəkib bu qüvvələri göstərək. Baxın. Görürsünüz. Bu dipolun müsbət qütbü, bu da dipolun mənfi qütbüdür. Belə. Müsbət qütbünə təsir edən qüvvə sahə istiqamətində gələn bu qüvvəyə deyək F1. Mənfi qütbünə təsir edən qüvvə isə sahənin əksinədir. Buna deyirik F2. Belə. Yüklər qiymətcə bərabərdir, işarəcə əksdir. Ona görə F1, F2-yə qiymətcə təbii ki bərabər olacaq, amma istiqamətcə görürsünüz əksdir bu qüvvələr və bir düz xəttin üzərində deyillər. Belə qüvvələrə deyirlər cüt qüvvələr. Və cüt qüvvənin momentinin təsiri altında dipol xarici sahədə dönəcək, yəni fırlanacaq. Amma təbii ki dielektriki təşkil edən dipolların hamısı xarici sahə istiqamətində, bax belə şəkildə düzülə bilməz. Belə şəkildə düzülə bilməz. Niyə? Çünki buna istilik hərəkəti mane olacaq. Buna baxmayaraq, xarici sahədə müəyyən bir dipollar müəyyən bir üstün istiqamətdə düzüləcəklər. Nə demək istəyirəm? Baxın, göstərək.
edilse belə. Görürsünüzmü? Dipolların hər birinin müsbət qütbü xarici sahaya istiqamətində baxır. Mənfi qütb isə xarici sahənin əksinə baxır. Bax, üstün istiqamət deyəndə mən bunu nəzərdə tuturam. Belə polyarlaşmanın adına deyirlər orientasiya polyarlaşması. Yəni müəyyən üstün istiqamət var, üstün orientasiya var. Orientasiya polyarlaşması. Ması. Belə. Nədir polyarlaşma? Artıq biz polyarlaşmaya tərif verə bilərik. Polyarlaşma xarici sahənin təsiri altında dielektrikdə bağlı halda olan müsbət və mənfi yüklərin əks istiqamətlərdə bir-birinə nəzərən sürüşməsidir. Bir də təkrar edirəm. Polyarlaşma xarici sahənin təsiri altında dielektrikdə bağlı halda olan müsbət və mənfi yüklərin bir-birinə nəzərən əks istiqamətdə sürüşməsidir. Belə. İndi deməli biz keçən dəfə nə etdik sizinlə? Biz keçən dəfə sizinlə yüklənmiş kondensatorlar lövhələr arasında metal parçası daxil etdik və orada baş verən hadisələrlə tanış olduq. İndi isə gəlin kondensatorlar lövhələri arasında dielektrik daxil eləyək və baş verən hadisələrlə tanış olaq. Mən bunu siləcəm artıq. Bu kondensatorun birinci lövhəsi. Müstəvi kondensatorun. Bu da müstəvi kondensatorun. Bu lövhənin yükü olsun plus Q. Bu lövhənin de yükü olsun minus Q. Yani yükleri de göstereyim bazıları. Ve lövhələr arasındaki elektrik sahəsini qüvvə xətlərinin istiqamətində göstərək. Belə. Və məsələn bu nöqtədə elektrik sahəsinin intensiv vektorunun istiqaməti olacaq. Baxın bu. Y sıfır bu xarici sahədir. İndi lövhələr arasına bir cins dielektrik daxil edək. Daxil etdik. Belə. Dielektrik bu təşkil olunub dipollardan. İndi dipolların qütblərinə dielektrik
təşkil olunub dipollardan. Aydındır ki, dipolların qütblərinə xarici sahə tərəfindən qüvvə təsiri göstərəcək. Və həmin qüvvənin təsiri altında dediyimiz kimi, həmin darısı cüt qüvvənin. Dielektrik təşkil olunub dipollardan və hər bir dipolun qütblərinə xarici sahə tərəfindən qüvvə təsiri göstərir və dediyimiz kimi cüt qüvvənin təsiri altında dipollar sahə istiqamətində düzülməyə çalışırlar. Amma təbii ki, istilik hərəkəti imkan vermir ki, onlar hamısı sahə istiqamətində düzülsünlər. Amma müəyyən bir dediyimiz kimi üstün istiqamət olur. Amma biz şəklimiz mürəkkəb olmasın deyə təsəvvür edəcək ki, dipollar sahə istiqamətində düzülür. Sadəcə belə çəkmək çox rahatdır. Baxın. Bu birinci dipol. Mən hər sətirdə 3 dipol çəkəcəm. Nə planlaşdırmışam görək. Baxın. Sahə istiqamətində düzüldüyü çəkilir. Dediyimiz kimi həqiqətdə bu belə deyil də təbii ki. Baxın. İndi. Aydındır ki, müsbət yüklü lövhəyə yaxın olan hissədə dipolun mənfi qütbü qərarlaşmalıdır. Dipolların mənfi qütbləri göyrəyin markerindən göstərəcəm. Baxın. Digərini isə qırmızı rənglə göstərəcəm. Bu isə müsbət qütbüdür. Bu da təbii ki, müsbətdir. Bax, bu da. Göründüyü kimi mənfi yüklənmiş lövhənin yanında isə dipolun müsbət qütbü qərarlaşır. Bu da mənfi qütbü. Bu da mənfi. İndi bir dənə də zəncir çəkək. Bir dönə də. Eyni şey aşağıdakı zəncirlərdə də olacaq. Bax belə. Baxın. Bax bu hissəyə fikir verir. Onu mən 40-40 xəttdən şairəm. Baxın. Buradakı yüklər qiymətcə bərabər işarəcə əksdir. O da dedi ki, bu hissə özü neytral kimi aparır. Yəni burada demək olar ki, yük yoxdur. Eyni şeyi bax burada da demək olar. Burada da aşağıdakı zəncirlərdə də demək olar, baxın. Amma baxın, bu mənfi yüklərə fikir verin, hansı ki onlar dielektrikin səthində toplanıblar. Bu mənfi yükləri kompensasiya edən yük yoxdur. Eyniylə bu müsbət yüklərə fikir verin, onlar da dielektrikin səthində toplanır və onlar da kompensasiya edən yük yoxdur. Deməli, bu halda dielektrikin səthində yüklər induksiyalanır, görürsünüz. Xarici sahənin təbii ki təsiri ilə. Onda burada müsbət yük induksiyalanır, burada mənfi yük induksiyalanır. Demək, dielektrikin daxilində xarici sahənin əksi istiqamətində yönələn sahə yaranır. Və o sahənin intensivlik vektorun, dedim mən
Y0'dan tabii ki bağlaca çekeceğim. Y0 bir de göstermek istiyorum. Bakın Y0 bakın budur. O sahe Y0'dan küçükti. Hangi diyesi bir vektörü çekeyim? Y induksiya. Metalı kondensatorun lövhələri arasına daxil eləyəndə gördük ki Y'i Y0'a qiymətcə bərabər oldu. İstiqamət çəksə əks oldu. Onun hesabına metalın daxilində yekun sahə 0'a bərabər oldu. Amma burada ola bilməyəcək. Niyə? Çünki metalda elektronlar hərəkət edirdi. O vaxta kimi elektronların sayı kifayət qədər çoxdu. Demişdim, 1 santimetrin kubunda 10-22 sayda elektron var və orta hesabla və elektronlar hərəkət edirlər o vaxta kimi ki, bu sahə, yəni Y induksiya Y0-ı kompensasiya edəsin. Amma burada yüklər bağlı halda, onlar hərəkət etmirlər bir elektrikin daxilində. Onlar sadəcə olaraq sahənin təsiri altında dönürlər. Ona görə bu sahə xarici sahəni kompensasiya eləyə bilmir. Onda dielektrikin daxilində yekun sahə superpozisiya prinsipinə görə Y vektor bərabərdir. Y0 plus YI olar. Əgər biz bunun modulunu yazsaq, onda Y bərabər olar. Y0 çıxılsın YI və YI Y0'dan tabii ki küçük olduğu için bu fark 0 vermir ve buradan alırız ki Y Y0'dan küçükti. Gördük ki dielektrik harici sahəni sıfırlaştırmır. O sadece harici sahəni zəiflədir. Özü Y Y0'dan küçükti. Bak bu dielektrikin səthindəki yüklər ki var ha. Görürsünüz mü səthindəki yükləri? Bu yüklər induksiya yükləridir dediyi bunu. Və bu yüklər niyə yarandı dielektrikin səthində? Nəyin hesabına yarandı? Yaranma səbəbi nədir? Onun yaranma səbəbi xarici sahədir. Başqa sözlə, YI, yəni induksiya yüklərini yaratdığı elektrik sahəsi, Y0'dan asılı olmalıdır. Y'nin yaranma səbəbi Y0'dır. Yəni Y0 səbəbdir, Y isə nəticədir. Nəticə səbəbdən asılı olmalıdır. İndi bu səbəb, bu asıllıq xətti qanunlandı mı? Qeyri-xətti qanunlandı mı? Maraqlısı odur ki, əgər xarici sahə atomun daxilindəki sahədən, yəni atomu təşkil edən müsbət və mənfi yüklü zərrəciklərin yaratdığı sahədən kiçikdirsə, yəni Y0 kiçikdirsə Y atomdan. Onda YI xətti olaraq Y0'la düz mütənasib olur. Alfa ya bir əmsal vurulsun Y0. Alfa bir əmsaldı. İndi mən adını çəkmədim. Sadəcə bilin ki, alfa təbii ki, birdən kiçik olmalıdır. Çünki niyə görə? Tabii ki belə deyil, daha dəqiqlisi sıfırdan böyük, birdən kiçik olmalıdır. Çünki y-i y-sıfırdan tabii ki kiçik olmalıdır ona göre. Y beraber de alfa y-sıfır. Bu asıllıq bak belə bir şekilde, bu şərt daxilində. Tabii praktikada elə belə də olur. Y-i'nin yerine getirip alfa y-sıfır yazsa, onda y beraber olacak. Y-sıfır çıxılsın alfa y-sıfır. Buradan da Y beraberdir. 1 minus alfa vurulsun Y sıfır. Dediğimiz gibi dielektrik sahəni zəiflədir. Biz indi tapa bilərik ki, neçə dəfə zəiflədir.
Yani biz tapa bilərikmi ki, dielektrikin daxilindəki sahə xarici sahə, yəni Y xarici sahədən, yəni Y sıfırdan neçə dəfə kiçikdir? Biz onu tapa bilərik. Ondan ötürü buradan belə bir tənasüb quraq. Baxın, Y böl Y sıfır böl Y nisbətin tapaq. Bu bərabərdir. 1 bölünsün olacaq 1 minus alfa. İndi bu formula baxın. Buradan nə alırıq? Buradan alırıq ki, əgər dielektrik yaxşı polyarlaşırsa, yəni alfa böyükdürsə, alfa böyüdükcə, belə deyək də, 1 minus alfa kiçilir. Onda bu kəsir böyüyür. Deməli, y sıfır böl y. Yəni bu nisbət böyüyür. Bu o deməkdir ki, əgər dielektrik yaxşı polyarlaşırsa, o daha çox azaldır sahəni. Əgər yox, dielektrik yaxşı polyarlaşmasa, yəni dielektrik özü xarici sahəyə tabe etmək istəmirsə, yəni alfa sıfıra yaxındırsa, onda bu kəsir 1-ə yaxındır. Onda o dielektrik sahəyə, xarici sahəyə təsir göstərə bilmir. Deməli, bu kəmiyyət bizdə dielektrikin xarici sahəni neçə dəfə zəiflətdiyi göstərən nisbətdir, belə deyək də. Bu nisbəti, yəni y sıfır bölünsün y-ni, bir dənə epsilonla göstərirlər. Baxın, bu epsilondur. Və bu kəmiyyətin adına deyirlər dielektrik nüfuzluğu deyirlər. Epsilon yazıram burada. Dielektrik nüfuzluğu. Dielektrik nüfuzluğu. Dielektrik nüfuzluğu göründüyü kimi adsız kəmiyyətdir. Biz istəsək dielektrik nüfuzluğundan indi artıq tərif də verə bilərik bundan. Baxın, dielektrikin daxilindəki elektrik sahəsinin intensivliyinin xarici sahənin intensivliyindən neçə dəfə kiçik olduğunu göstərən fiziki kəmiyyətə dielektrikin dielektrik nüfuzluğu deyilir. Belə. Müxtəlif dielektriklərin dielektrik nüfuzluqları təbii ki fərqlidir. O bəzi maddələrin gəlib dielektrik nüfuzluqları tanış olaq, amma ondan əvvəl mən bir şey demək istəyirəm. Buradan açıq-aşkar bir şey də görünür ki, epsilon bərabərdir 1 bölünsün 1 çıxılsın alfadır. Bu da buradan görünür. İndi dediyimiz kimi bəzi dielektriklərin dielektrik nüfuzluğu ilə tanış olaq. Məndə belə bir cədvəl var. Baxın. Orada bəzi qiymətlər götürmüşəm. Birinci hava. Hava. Havada epsilon bərabərdir 1 tal. Mənimcə 3 dənə sıfırdır. Bir də dəqiqləşdirək. Bəli. 3 dənə 0, 5. Bunu sadəcə üzündən yazacağım. Əzbərləməyə ehtiyac yoxdur. Sonra yağ. Yağın epsilonu bərabərdir 2 tam onda 5. Sonra şüşə. Şüşənin epsilonu bərabərdir 7. Buz. Buzun epsilonu 2 tam yüzde 85. Su ise rekatsmendi. Bakın, su. Suyun dielektrik nüfuzluğu 81'e beraberdi. Mən bu cədvəldə sizin diqqətinizi bir şeyə cəlb etmək istəyirəm. Görürsünüz, havanın dielektrik nüfuzluğu 1 tam 10 mində 5'dir. Vakuumun
Dielektrik nüfuzluğu ise, o ise 1'e beraber. Bu kıymetler görsünüz praktik birbirinden farklanmır. Bu ne demektir? Bu demektir ki, vakum harici sahəni dəyişmir. Yəni azaltma ümumiyyətlə baxın, epsilon ilə bir qoyanda y0 y bərabər olur. Hava isə demək olar ki, dəyişmir. Ve bu bir. İkincisi de, mesela sizde eğer praktikada söhbət müstəvi hava kondensatorundan gedirse, siz mesela kabul edə bilərsiniz ki, onun daxilinde hava yok, vakumdur, boşluqdur. Niye? Çünkü onların dielektrik nüfuzları birbirinden praktik olarak fərqlənmirlər. Baxın indi. Buz ve suda ise gözünüz dielektrik nüfuzlar arasında büyük fark var. Ama halbuki bunların kimyəvi tərkibləri eynidir. Niye dielektrik nüfuzluk arasında belə bir böyük fərq yaranır? Çünkü buz molekulları harici sahənin təsir altında dönə bilmirlər. Çünkü onlar qəfəsin düyünlərində yerləşmə bağlı haldadırlar. Yalnız tarazı vəziyyətlərində rəqs hərəkət edirlər. Deməli, buz molekulları orientasyon paralaşma mexanizmindən paralaşa bilmir. Buz molekulları paralaşır elektron paralaşması üsuluyla. Ama su molekulları isə xarici sahənin təsiri altında çox yaxşı dönə bilirlər. Ən azından görür ki, 81'dir. Çox yaxşı paylaşırlar su molekulları. Xarici sahənin təsiri altında dediyimiz kimi asanlıqla dönə bilirlər. İndi, əgər biz suyu sabit elektrik sahəsində yerləşdirsək, onda su molekulları xarici sahənin təsiri altında düzüləcəklər. Təbii ki, hamısı yox, çünki istilik hərəkəti buna mani olacaq, amma müəyyən bir üstün istiqamət olacaq xarici sahə istiqamətində. Amma biz suyu çox tez dəyişən, məsələn, saniyədə istiqaməti milyon dəfə, 10 milyon dəfə dəyişən elektrik sahəsində yerləşdirsək, onda nə baş verəcək? Onda tez-tez əks istiqamətlərdə dönəcək su molekulları, su dipolları. Və əgər biz bu dönməyə nizamlı hərəkət kimi baxsaq, bu nizamlı hərəkət qismən nizamsız hərəkətə keçəcək. Bu nə deməkdir? Bu deməkdir ki, xaotik hərəkət yaranacaq. Bu deməkdir ki, xaotik hərəkəti kinetik enerjisi artacaq. Bu isə biz onu necə qəbul edəcəyik? Biz onu kabul edirik ki, su kızacak. Çünkü haotik hareketin kinetik enerjisini artmasının haricinden temperaturun artması gibi biz kabul edirik. Bax, bu mexanizmle mikrovalnovkalar işleyir. Mikrovalnovkada siz her biriniz bilirsiniz, su çok yaxşı kızır. Niye? Çünkü mikrovalnovkada elektrik sahasının değişme tezliği 10 milyar hertzdir. Təqribən 10 milyard hertz, yəni elektrik sahəsinin istiqaməti 1 saniyədə 10 milyard dəfə təqribən dəyişir. Onda dipol tez-tez dönür. Tez-tez dönəndə buna nizamlı hərəkət kimi baxsaq, bu hərəkət qismən nizamsız hərəkətə keçir və biz onu xaricdən temperaturun artması kimi qəbul edirik. Baxın, mikrovalnovkalar belə işləyir. İndi biz sizinlə nöqtəvi yükün özündə müəyyən R məsafədə yaratdığı elektrik sahəsinin intensivliyini tapa bilirik. Amma biz bunu vakumda eləyə bilirik. Biz nöqtəvi yüklər arasındakı qarşıqı təsir qüvvəsini tapa bilirik. Amma biz bunu yenə də vakumda eləyə bilirik. Biz qapalı səhddən keçən elektrik sahəsinin intensivlik vektorunun silin tapa bilirik Gauss teoreminə görə. Amma biz bunu yenə də vakum deyə bilirik. Bəs indi bu dediklərim dielektrikin daxilində baş versə, yəni dielektrikin daxilində nöqtəvi yüklər arasındakı qarşılıqlı təsirə baxsa, dielektrikin daxilində nöqtəvi yükün özündən müəyyən bir R məsafədə yaratdığı elektrik sahəsinin intensivliyini tapmaq istəsək, dielektrikin daxilində qapalı səhddən keçən intensivlik vektorunun selin tapmaq istəsək. Bəs onda nə olacaq? Gəlin, indi o haqda bir kəlmə danışaq. Mən lövhəni iki hissəyə böləcəm. Aha.
Burada yazacağım vakumda. Vakumda. Buraya yazacağım diyelektrikte. Diyelektrikte. Vakumda nöktevi güçler arasındaki karşılıklı tesir kuvvesi biz tapabiliriz. 1 bölünsün 4 pi kullanılmalı yani epsilon 0 vurulsun modulda Q1 vurulsun modulda Q2 bölünsün R kvadrat. Bu vakumdan. Bəs dielektrikin daxilində bu formul necə olacaq? Aydındır ki, dielektrik sahəni, xarici sahəni epsilon dəfə zəiflədir. Bu ona gətirib çıxardacaq ki, dielektrikin daxilində yüklərin qarşılıqlı təsir qüvvəsi də epsilon dəfə zəifləyəcək. 1 bölünsün olacaq 4 pi epsilon 0 qabaqda. Epsilon dəfə zəifləmə nə olacaq? Olacaq modulda Q1 vurulsun modulda Q2 bölünsün epsilon R kvadrat olacaq. Nöqtəvi yükün özündən müəyyən R məsafədə yarattığı elektrik sahəsinin intensivliyi 1 bölünsün 4 pi epsilon 0 vurulsun modulda Q bölünsün yer kvadratıdır vakumda. Bəs dielektrikdə olacaq y bərabərdir 1 bölünsün 4 pi epsilon 0 vurulsun modulda Q bölünsün epsilon r kvadrat. Bu belə olduğu həqiqətən də görünür. Baxın, mən buradan kənardan bir şey yazmaq istəyirəm. Onu sonra siləcəm. Epsilon bərabər deyildi. Y sıfır bölünsün Y. Bu Y sıfır vakumdakı elektrik sahəsidir. Y isə dielektrikin daxilindəki elektrik sahəsidir. Burada nə qədər biz Y-ni tapsaq, Y bərabər olacaq Y sıfır bölünsün epsilon. Y sıfır, baxın, budur bizdə. Bunu gətirib burada yerinə qoysaq, bir dənə məxrəcdə epsilon artıq olacaq. Belə. Sonra hətta bu yuxarıdakını da oradan almaq olar. Necə? F nəyə bərabərdir? F bərabərdir. Q vurulsun Y. Biz bunu bilirik. Elektrik qüvvəsi. Deməli, məsələn, iki yük əgər qarşılıqlı təsirdədirsə, mən belə göstərirəm. Bu Q1 yük olsun. Bu da Q2 yük olsun. Onda bu yükün bu nöqtədə yarattığı sahə dielektrikin daxilində epsilon dəfə zəifləyir. Əgər buradakı sahə epsilon dəfə zəifləyirsə, onda bu yük tərəfindən buna təsir edən qüvvə də bu formula görə epsilon dəfə az olmalıdır vakumdakından. Ona görə formulda burada epsilondur. Sonra Gauss teoreminə görə Fi bərabərdir. 1 bölünsün epsilon 0 vakumda cəm K üzrə QK. Bu QK'lar kapalı səthin daxilindəki yüklərdir. Aydındır ki, bu dielektrikdə olacaq F bərabərdir. 1 bölünsün epsilon 0 cəm K üzrə QK olacaq. Yəni seldə qapalı səthdən keçən seldə epsilon dəfə zəifləyəcək. Niyəsini də dedik. Çünki sahə epsilon dəfə bax belə müəllimlər, tələbələr və şagirdlər. Bununla da bu dərsi yekunlaşdırırıq. Mövzunun adı bir də təkrar edirəm. Dielektriklər elektrik sahəsində dielektrik nüfuzu. Güman edirəm dərsi bəyəndiniz. Güman edirəm dərsdən nəsə öyrəndiniz. Məndən bu qədər. Sağ ol, salam olun.